Qazax rayonunda bir nəfər suda batıb. Reportun qərb mərkəzinin məlumatına görə hadisə Balaçaylı kəndi ərazisində qeydə alınıb. Əraziyə təcili tibbi yardım briqadası və hüquq mühafizə orqanlarının əməkdaşları həmçinin xilas edicilər cəlb olunub. Hazırda süni göldə batan Qazax rayonunun Kösalar kənd sakini 1987-ci il təvəllüdlü Anar Bayramovun axtarışları davam etdirilir. Faktla bağlı araşdırma aparılır.